ATV xəbər davam edir. Astelecom MMC şirkəsinin Kiçik Dəhnək kəndində Jupon texnologiyası əsasında genişzolaqlıq xidmətlər təqdim etməyə başlayıb. Yaşayış məntəqəsində Astelecomun yeni texnologiyalarının tətbiq olunması ilə şəbəkələrin genişləndirilməsi layihəsinin icrasına 2021-ci ilin oktyabr ayında başlanılıb. Şəhər daxili şəbəkədəki bütün köhnələn rabitə dirəkləri yenilərilərindən əvəz edilib, fiziki kabellərin əvəzinə fibrov optik kabellərin çəkilməsi təmin olub. Texniki imkanları məhdud olan TDM stansiyasının yerinə 6144 montaj tutumlu IP multimediya sistemli optik xətt terminalı istismara verilib. Kənd daxili şəbəkədəki bütün köhnəlmiş rabitə dirəkləri yeniləri ilə əvəz olunub, fiziki kabellərin əvəzinə fibrovoptik kabellərin çəkilməsi təmin olunub. Hal-hazırda kiçikdəhnədə 1319 cipon abunəçisi var və yeni qoşulmalar davam edir.